Biz artık 12 gündür de evliyik. Da. Menden evvel hayatında kimse olup. Boş kademin verişine bir Rus kızı çıkmıştı. Bir ben Bahtiyar'ı aktarırım. Nadia. Cemaatin 1 milyon kişisi geldi bu sırada. Hiç kimisi biri çıkmadı bile ben. İstemirdin. O setteşi kızlar benim bazımdı. O Bahtiyar haranın hıyarıdır ki. 9 kardeşin bir bacısını vurup hastahanalık edip. Nadia siz 9 kardeşsiniz. Kantovka, ne vakte kim ben buraya gelip gelirim ha? Bugün ben mağazanın 9. kardeşi türbeden çıkıp. Ama hala kulak kesen aynını yakışı tanım burada. Ben Rusluy, Dardai, Rusluy! Ne inirsin sen? Vaziyet Rusça be. Vaziyet Rusça. 7 Mart'ta kino tiyatrolarda. Sen benimle niye böyle danışırsan? Şafiq Ağala, ben size hörmetsizlik eləmək istemirəm. Ne de ki, hörmetsizlik eləmirəm. Ama size elə gəlmirmi ki, benim işime çok karışırsınız. Bəs mən neyineyim? Neyineyim ben? Sen benim kızımın üstüne kışkırırsan, geceler eve gelmirsən, ona qadağalar koymuşsan, neyineyim ben? Şafiq Ağala, eğer mesele budursa, ben buradan gedərəm davalarda kurtarar. Deməli, əvvəl verdiyin sözdən boyun qaçırırsan? Deməliyəm, gəlib hər attığım addımı saçot verməliyəm. Nə olub burada? Anamdan soruş. Ana, Zümrüt, sən üstüvə qışqırmağın xoşuma gəlmədi, onu deyirdim ona. Ana, nə ehtiyac var idi axı? Zümrüt, mən bundan sonra sənə söz deməyəcəm. Çingiz. Cevap ver! Baba, aile içerisinde söz olardı. Dünen bir, bugün iki. Niye tez tez dalaşırsınız? Sakit. Benim kızım ne artık hareket edeyim bakın. Yaxşı, sakitleş. Şafiqa xala, Zümrüdün artık hareketi her şey gelipse danışmağıdır. Olmaz böyle, bezdim! Ma.
dostumun başına geldi. Nuray. Kimsin Nuray? Senin sislerinin korkurdun diye mi edildin yanında onunla? Umay. Umay. Revan. Revan. Ha. Ne oldu, ben çağırdım. Sen çağırdın. Yuhuda ha. Nuray, Nuray. Ne bileyim. Yuhuda da beni çağırırsan, yanında olun istiyorsan. Yaxşı sen? Aa, yaxşı. Yaxşı. Bahar. Sen onu bağışlamazdın. Bilmirəm. Anan elədiklərinə çox peşman olmuşdu. Bahar, o sağ olsaydı, sənin ayaqlarına düşüb üzür istəsəydi, sənə yalvarsaydı, sən onu bağışlamazdın. Xala, mən anamı səndən tanıdım. Elədiklərinə də heç vaxt haqq qazandırmazdım. Axı atam onu çox sevirdi. Amma çox istəyərdim ki, burada olsun. Mənim yanımda olsun, məni bərk-bərk qucaqlasın. Canım, çox sağlıqsın. Alo, salam ata. Ata, səndən bir şey soruşmaq istəyirdim. Bugün ilkinlə görüşməmisiniz? Bayaq gəlmişdi yanına. Nə danışdı zata? Restoran açmaq istəyir. Yaxşı atam. Oldu, sağ ol. İndi inandın mənə? İlkin niyə belə eləyir axı? Səncə? Yox, Ayla. Məncə... Səncə o dünyanın ən təmiz qəlbli insanı delə? Səncə o belə hərəkət eləyə bilməz. Amma indi başa düşdün ki, o niyə canfəşanlıq eləyirdi? Niyə səni atamla barışdırmaq istəyirdi? Hara gedir bu işlər belə? Niyə bu vəziyyətə düşdük? Nadir müəllim, indi heç şey eləyə bilmərik. Hamısı mühasibatın günahıdır. Mən o şərəfsizə tapşırmışdım da. Onun məsuliyyətsizliyidir bizi bu vəziyyətə qoydu. Bizim özümüzün də günahımız var, Nadir müəllim. Sizin işə gec-gec gəlməyiniz ona imkan verdi ki, bax bu oyunlardan çıxsın. Ver. Nəysə, bir şey fikirləşərik. Mən də gedim görüm bunlar nə edirəm. Əlimdən gələn edirəm daha. Mən neçə dəfə imiş şeyi sənə təkrar eləməliyəm Şəfiqə? Neçə dəfə? Nazim, sən həmişə məni günahkar hesab eləmişsin. Bəli, günah səndədir. Səndə! Və
Rəşid, Ofeliya! Harada qaldınız? Ota, nə olur? Nə məsələdir? Başda evimizin bölüm iştirakı ilə səhv olub. Nə olub, Nazım əmi? Çingiz, mən sənin xətrini çox istəyirəm. Amma nə olur olsun, adam gərək böyüyün yolunu saxlasın. Nazım əmi, vəziyyət elə gətirdi ki... Çingiz, neynə mi sən, Çingiz? Nə olub axı? Çingizlə Şəfiqənin arasında xoşa gəlməz söhbət olub. Şəfiqədə də günah var. Gərək məsələyə qarışmayaydı. Böyülü eləyəydi. Şəfiqə axı həmişə ona buna məsləhət verən qadındır. Lənət şeytana. Adamın özünün başına gələndə özünü saxlaya bilmir. Deməli, lazım gələndə özünü saxlamaq olmur. Deməli, mən düz yoldayım. Əşi, mən sizi bura müzakirə açmağa yığmamışam. Mən deməyim odur ki, hər iki tərəfin ikisinin də səhvi var. Şəfiqə xala, mən səsimi qaldırdığıma görə sizdən özür istəyirəm. Eybi yox. Ofeliya, Çingiz düzgün hərəkət eləməyib, biləsən. Özür dedi də, mənə bunu niyə deyirsən indi? Amma mənim də sizdən bir xahişim var. İcazə verin, öz ailə məsələlərimizi özümüz həll eləyək. Çingiz... Şəfiqə! Düz deyil. Uşaq düz deyil. Bundan sonra qarışmayasam, və salam. Nazim... Qarışma deyir, qarışma. Aaa, Safa, sən axı həmişə deyirdin ki, ana öz qızının evini yıxmaz, əksinə qurar. Ağlama, biz səni çox sevirik. Gəlir. Yenə nə hazırlamışsan, Umay? Mən... heç nə. Mən hazırlamışam. Bildim ki, datlı yeməklərini yenə yoxdan duracaqsın. Hamısı xoşuqa gələcək. Yaxşı, siz nuş edin, mən gedim otaq. Yox, sən hara girsin ki? Bizlə otursan nə olacaq ki? Gəl sən də otur. Uşağıma aç qalmaq olmaz. Sonra məndən kisər. Gəl sən də otur, qap qoymuşam. Otur, otur, oturun ye. Bəh. Al, burda sən. Çox sağ Sabahın xeyir. Sabahın xeyir. Necəsən? Yaxşı. Hə, mən də yaxşıyam.
Əzim, narahat olma. Çayı özüm süsərəm. Bugün işlərim biraz çoxdur. Bilirəm. Yanında olsan da belə mənim üçün darıxırsan. Kimdir orada məndə maraqlı danışan? Maraqlı? Nə maraqlı? Zümrüt! Mən səhər yuxudan durub gəlib sənə söhbət eləmək istəyirəm. Sən mənim üzümə baxmırsan. Yox, Çingiz, bir məsələ var idi. Nə məsələ? Adam saymırsan məni, mən adama! Çingiz, məncə bu boyda böyütmə. Ver baxım, görüm kimdir bu. Ne inirsən? Çingiz, ver bura! Ayıb deyil sənin üçün. Bir dəvə baxmağın nesin olmaz, ver bura! Qızlardır, qızlarla danışıram. Sən baxmağın düzgün olmaz. Zümrüt, niyə verirsən? Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub? Xoş qədəmin verişinə bir rus qızı çıxmışdı. Bir, mən Bəxtiyarı axtarıram. Nadia! Camadın 1 milyon kişisi gəzi uçsaqda. Heç kimizi biri çıxmadı bilən mənim. İstəmirdin, rus etdəşi qızlar mənim bazımdır. O Bəxtiyar haranın xiyarıdır ki? 9 qardaşın! Bir bacısını vurub xəstəxanalıq edib. Nadir, siz 9 qardaşsınız. Kantovka, nə vaxta kim mən bura gəlib gedəcəm, hə? Bugün mənim arvazımın 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kəsən Aynuru yaxşı tanımır hələ. Neynirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 martdan kinoteatrlarda. Çingiz! Çingiz hara gedirsən, qurban olum Çingiz! Çingiz də yaz! Eşitmirsən mənə Çingiz! Ay ana! Sənə neçə dəfə demişəm ki, az ye o şirniyyatı, mədəvə ziyandı. Ay qızım, əgər mən ölsəm, sənə görə gözüm arxada qalacaq. Heç olmasa, şirniyyatı görə gözüm arxada qalmasın. Nəsə oldu, çay iç, iç çay. Sən dərdivə görə boğazına da işte geç bir ey. Mənim heç bir dərdim yoxdur. Hər şey yaxşıdır. Bu evdə heç olmasa sənə görə mənə qiymət qoysunlar. Yaxşı. Elə bil ki, keçən dəfə mənim təqsirim var idi. Bəs indi başa sala bilərsən görüm, mənim təqsirim nədən ibarətdir? Yenə nəsə eləyə bilər? Bir dəvə sifət eləyirlər ki, gəl görəsən, mənim hər addımı izləyirlər, danışığıma fikir verirlər, hərəkətmə fikir verirlər. Ay, məndəki əsəbləşirəm, hisslənirəm. Həkim mənə icazə vermir əsəbləşməyə. Əsəbləşirsən deyə belə olur. Hə, qızım. Mən heç bilməzdim ki, bu yaşımda hörmətsiz ölmək də var imiş qismətimdə. Bir dənə ana lazımdır, məcud ağlasın. Nə olub o fəni? Yusuf, mənim işlər çox pis gedir. Çox. Niyə? Aktorlar məşqə gəlmirlər. Sözləri normal əzbərləmirlər. Çox məsuliyyətsiz yanaşırlar. Yaxşı, sən niyə bu qədər zəiflik göstərmirsən? Mən? Əgər aktorlar idarə olunmursa, buradakı bir nömrə günahkar sənsən. Sözlərimi səhv başa düşmək, Ofeliya.
sən gələk bütün aktörləri bir yerə yığasan, onları məşq elətdirəsən. İnanıram da ki, bunu bacaracaqsan. İndi özvü topla, iş və yanar. Tahir mənimlə danışdım, deyəsən alınacaq. Doğrudan, Tombis çox sevinəcək. İlkin, haradasan? Bayaqdan səni axtarım. Göbələkləri doğramısan? Bəli, şef. Get onda qoy qaynasın. Baş üstə, şef. İşimiz çoxdur, tez qutarmalıyıq. Baş üstə, şef. Mənim şirinimə nə olub, bəy? Xətrə deyən var? Heç kim. Bəs onda, niyə belə soyuqluq? Havalar soyuqdur. Adam da abu havaya görə dəyişir. Gedir bə. Nə olub axı sənə bir? O qədər söz danışdım, elə soruşsan nə olub? Çingiz qızlarla danışırdın, vacib bir məsələ var idi. Mən haradan bilim ki, sən qızlarla danışırdın. Sən nə demək istəyirsən? Nə başa düşürsən onu? Çingiz, qurban olun, mənəmə bu. Mənə bax, mənəm bu, zümrüd, hər şeyindən keçən zümrüd. Sənə görə hər şeyindən keçən. Mənə niyə şübhələnirsən? Sən bütün olanları məndən gizlətdiyinə görə, mən də əvvəlki zümrüd itirirəm. Zümrüd, nə olub? Niyə belə həyəcanlısın? Heç, bir şey yadıma düşdü. Gedək içəri, soyuqdur. Gəl, qızım. Yox, axı, mən sizə dəqiq vaxtı yazmışdım. Xahiş edirəm, belə eləməyin. Yaxşı, yaxşı. Ofeliya, nə olub, niyə əsəbsən? Aktorlar özlərini qəribə aparırlar, başa düşə bilmirəm. Nə edirlər ki? Məşqə gəlmirlər, sözlərini əzbərləmirlər, məsuliyyətsizlik eləyirlər. Görürsən, amma mən həmişə... Vaxtında gəlirəm. Hə, yaxşı ki, sən varsan. Xahiş edirəm, sözlərini yaxşı əzbərlə. Nə deyim, çalışaram. Onsuz da mənim rolum böyük deyil ki. Sözüm də azdır. Gəldi. Niyə? Yenə həyatımı qarışdırmağa. Hansızdır? Vicdansızlıq elədiyi üzlə.
Şahların yüzüne necə baxacaq? Utanmayacaq. Sırtılmışın utan, nə utanmağı? Nə qədər uşaqlarla üzləşməyib. Mən gelib danışıb rədd edeyim onu. Gecdi. Görüşürüz, he? Neyin edilir? Xalərin adı ilə gəlib. Uşaqlar elə bir xalalarıdır. O sen ne olacak? Ne edeceğiz? Hədə qorxu gəlmişəm, görə indi nə olur da. Nə olacaq polis vakit? Əlimdən gələni eləmişəm. Bütün cavanlığım hədər getdi. Nə ər kimi, nə də bir ata kimi bir xoşbəxt gün görmədim. Və tez-tez özümə gəlirdim, bu yandan da bu gəldi. Nə eləyəcəksə özünü eləyəcək. Sənin çəkinəcək bir şeyin yoxdur. Bahar məni xalası ilə görüşməyə qoymadığıma görə qınayır. Bədbəxt uşaq elə bilirlər ki, xalasıdır. Daha demirlər ki, anasıdır. Ürəyim partlayır, qardaş, ürəyim partlayır. Bayaqdan üzün gülürdü. İndi niyə kefsizsən? Tomrisə nə olub bilmirsən? Yox, nə olub ki? Üzümə də baxmır. Mənə soyuq danışır. Aa, bəlkə nəsə xətrinə dəymisən? Heç bir şey. Duran yerdə adam inciməz. Məncə sən onu izlə. Bəlkə elə nəsə olub. Nadir, biz danışmalıyıq. Nə olub yenə? Bircə kəlmə deyəcəm. Mən oturdum, çox fikirləşdim. Sənin valideynlərin mənim anama qarşı hörmətsizlik eləyirlər. Da heç onlarla yaxşı danışmır. Nadir, bir adamın üstünə çox gələndə onun verəcəyi cavabdan inciməmək lazımdır. Ləman, nə demək istəyirsən? Sözü de. Əlimdə işim var. Mənim də qürurum var. Yollar mənim anamdan üzr istəyəcəklər. Ya da mən bu evdən çıxıb gedəcəm. We'll be right back.
Yusuf Hanım, hoş gördük. Salamlaşdı. Eşitirəm sizi. Eşit açığı, mənim sənin köməyinə ehtiyacım var. Ofelia məndən incəyər deyə çox qorxuram. Nə kömək? İstəyirəm tamaşanı Ofelia'dan alım. Amma bunu ona necə deyim, onu bilmirəm. Sən burada nə işin var? Sürpriz eləmək üçün gəlmişəm də. Restoranı bəzətdirmişəm. Bilirsən, Çingiz, əslində səhər tezdən onlarla danışırdım. Ona görə telefonu vermədim. Sürpriz eləmək istədim. Bağışla. Yenə yalan dedim. Yandım. Gedək. Hı? Sən gedəcəksən buradan. Bir də məndən icazəsiz işə gəlmək qutardı. Mənə deməmiş, mənim xəbərim olmadan evdən çıxmaq da qutardı. Sənin üçün çöl bitdi. Maşın aşağıdadır, amma şoförü çağırmışam. Nəsə, bu gün özümü sürmək istəmədim. Onda mən gedim. Tomris, özün necə səni? Nəsələ bir kefsizsən? Gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Xoşqədəmin verişinə bir rus qızı çıxmışdı. Bir, mən bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzir Rusiyada. Heç kimizi biri çıxmadı bir əmən. İstəmirdin, Rusiyadakı qızlar mənim bazımdır. O bəxtiyar haranın xiyarıdır ki, 9 qardaşın bir bacısını vurub xəstəxanalıq edib. Nadir, siz 9 qardaşsınız. Kantovka, nə vaxta kimi mən bura gəlib gedəcəm, hə? Bugün mən Marvazımın 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kesən Aynur'u yaxşı tanımıram. Mən Rusluydan, ay Rusluy! Neynirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 martdan kinoteatrlarda. Necə kefim olsun, Tomris, məncə sən kiçik şeyləri çox böyüdürsən. Nədənsə xoşun gəlmirsə, yox elə getsin də. Mən həyatımı pullarımda göz olan birinə etibar edirmişəm.
zaman evlenmek istiyordum. Bununla barışma asan değil axı.